Son dövrlər əmlak bazarında durğunluq yaşanır. Satılan evlər çox, alıcı isə yox. Ekspert Eldar Sadiqovun sözlərinə görə evlərin qiyməti 5-10 min manat arası düşüb. 5000, 10000 ev var, 15000 fərq var. Hal-hazır keçmiş qiymətinə indiki qiymət. Evlərin alma qiymətinə gələndə alış zəifdir. Təzə binadan gücləri çatmır, köhnə binada da evlərin qiymətləri düşüb. 45 minlik 40 min olub, 50 minlik olub 45 min. Bir otaq 26 mindən 30-32 min arasıdır. Təzə binələrdə də iki otaqlar 70, 65, 70, 75 mindir. Üç otaq 100, 120 mindir. Ekspert həmçinin onu da qeyd edib ki, durğunlaşma hələ bir müddət də davam edəcək. Artım yox, düşmək müşahidə olunur. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.